İndi isə uzaq Asiyaya səyahət edək. Bələdçimiz səyyah Ahu Kamranlı da dünyanın müxtəlif yerlərini gəzir, yeni məkanlar kəşf edir, adət-ənənələr öyrənir. Bizim adətləri də onlar öyrədir. İstəyir ki, xaricilər də Azərbaycanın gözəl yerlərini kəşf etsin, tarixini öyrənsin. Ahu həm də hənd-pənd ifaçısıdır. İnsanların qəlbinə həm də musiqi ilə yol tapır. Gəlin, əlində musiqi aləti ilə dünyanı kəşf etməyə çıxan bu maraqlı xanımı birlikdə tanıyaq. Götürüb yola düşür. Səfər əsnasında bir çox yeni insanla tanış olur. Fərqli dünyaların qapılarını açır. Həm də xarici səyahətçilərə ölkəmizi tanıdır. Və getdiyim hər ailədə ya da tanış olduğum xarici dostlarıma öz çayımızın dadını daddırmaq istəyirəm və çox vaxt da xoşlarına gəlir. Çox istəyərdim ki, yanımda başqa yeməklərimizi, başqa təamlarımızdan da gəzdirim, amma təəssüf ki, çantam olsun da ağırdır, çox ağır bir şey gəzdirə bilmirəm. 40 dərəcə istidə xarici dostlarıma çay dəmləmişəm. Çaya nə ataq, qəşək olsun. Nəş olsun. Daha çox ölkəmizin tarixini, ölkəmizin gözəl yerlərini, ənənələrini tanıtmağa və təqdim eləməyə çalışıram. Çünki səyyahlara, səyahətçilərə daha çox bunlar maraqlıdır. Və məndən sonra hər biri açırlar, xəritədə baxırlar. Bir çoxu Azərbaycanın harada olduğunu təəssüf ki, bilmirlər. Onlara kəşf elətdirirəm ölkəni, dərin məlumatlar verirəm və onlarda bu ölkəyə getmək üçün daxillərində bir həvəs yaradıram. Odlar yurdunun qızıyam mən deyiləm, odlar yurdundan gəlmişəm. Odlar yurdunu görmək istəyərsən, oraları kəşf eləmək istəyərsən, çoxuna da maraqlı gəlir. Azərbaycanın hər görüşəsini gəzən Ahu Kamranlı hələ ki 4 xarici ölkəyə səyahət edib. Bu yolda onu ruhlandıran, güc verən, musiqi aləti olan hənd-pənd və düzəltdiyi bilərziklərdir. Pulun arxasınca qaçmıram. Nə vaxt ehtiyacım olur? Otururam bir yerdə, ifa edirəm, qazanıram və o məni neçə gün idarə edir, o qədər davam edir. Ya da bəzi yerlərdə bilərzik satıram. Ya da bir çox hallarda meditasiya təlimləri verirəm onlayn. Dükkanı qurmuşam, mağazanı. İndi burada hənd-pənd ifa edəcəm. Görüm, hansı işə yarayır. Bu həyat mənə pul verib alacağım şeylər yox. Onsuz qura biləcəyim səmimiyyətlər, pulsuz bu okeandan nə ala bilərəm? Oturub bu okeanı seyr eləyərək, heç bir pul xərcləməyərək, sadəcə buradayım, bunun sahilində oturub bundan bir çox şey ala bilərəm. Burada üzərək bir çox şey öyrənə bilərəm. Sadəcə məsələ pulla bağlı deyil. Tək səyahət etməyin təhlükəli məqamlarına gəldikdə isə? Yenə də təbii ki, qaranti deyil. Hər an hər şey ola bilər, amma nisbətən hansı insanın sənə hansı niyyətdən yaxınlaşdığın ya da getmək istədiyin növbətə bir yerə, həqiqətən də o yer səni çəkirmi? Məsələn, hal-hazırda mən hiss edirəm ki, Nepal məni çağırır, Nepaldan mənə bir enerji gəlir, çəkir, ora getmək istəyirəm. Amma bu, necə deyim, İndoneziya ilə bağlı o qədər də güclü deyil, hisslərimlə daha çox hərəkət edirəm. Sizə isə dəvətiniz üçün çox təşəkkür edirəm. Həqiqətən də dəyər verildiyini hiss eləmək və arxamda böyük bir ölkəmin, insanların olduğunu hiss eləmək, onların tez-tez mənə mesaj yazmağını görmək, varlıqlarını, dəstəklərini hiss eləmək çox böyük bir şeydir mənim üçün. Ta buralardan, yüz minlərlə kilometr uzaqlardan bunu hiss eləmək, görməsən belə bunu duymaq mənə həqiqətən də cəsarət verir, ilhamlandırır, davam eləməyə sövq eləyir.